Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. İrəvan Bakını sülh təxribatına çəkir. Paşinyan sazişi imzalayaq desə də yenə masadan qaçır. Paşinyan hakimiyyəti son vaxtlar israrla can atdığı sülh sazişinin doğrudan da ən qısa zamanda imzalamasını istəyirsə, onda dərhal siyasi qərar verməyə cəsarət göstərməlidir. Əks halda Ermənistan konstitusiyasındakı düşmənçilik müddəaları yekun sülh sazişi qarşısında əsas əngəl kimi qalacaq və bu ölkəni daha böyük fəlakətlərə sürükləməkdə davam edəcək. Cənubi Qafqazda yekun sülh sazişi ətrafında siyasi manipulyasiyalar hələ də davam edir. Hazırda bu sənədin imzalanması üçün regionda olduqca münbit şərait mövcuddur. Hər halda ilk dəfə yekun sülh sazişi üçün uğurlu mühitin yarandığı açıq-aşkar müşahidə olunur. Və regional sülh üçün bu situasiyanın yaratdığı şansdan istifadə etmək olduqca vacibdir. Ancaq buna baxmayaraq, sülh prosesinin qarşısında olan ənənəvi əngəllərin tamamilə ortadan qaldırıldığı barədə danışmaq da bir qədər tezdir. Halbuki, rəsmi İrəvan siyasi iradə nümayiş etdirməyə cəsarət göstərsə, mövcud əngəllərin hamısını ardıcıl şəkildə aşmaq da tamamilə mümkündür. Hər halda, Paşinyan hakimiyyəti Azərbaycanla yekun sülh sazişinin imzalanmasına pozitiv yanaşdığını hər imkanda qabarıq şəkildə vurgulamağa çalışır. Məsələ ondadır ki, Ermənistanın Xarici İşlər Nazirliyi rəsmi İrəvanın yekun sülh sazişinin mətninin razılaşdırılması və imzalanması üçün intensiv çalışmağa hazır olduğunu bəyan edib. Üstəlik, Ermənistan Xarici İşlər Nazirliyi bu sənədin yaxın bir ay ərzində imzalanmasının mümkün olduğunu da vurgulayıb. Və bu, ilk baxışdan Paşinyan hakimiyyətinin sülh prosesinə konstruktiv mövqədən yanaşmağa meyilli olması barədə görüntülər yaradır. Halbuki, Ermənistan Xarici İşlər Nazirliyinin bu barədə bəyanatını daha diqqətlə təhlil etdikdə, əslində, reallığın tamamilə fərqli olduğu da açıq-aşkar nəzərə çarpır. Çünki həmin bəyanatda həm Azərbaycanın Ermənistan konstitusiyasına, həm də Ermənistanın Azərbaycan konstitusiyasına müəyyən qarşılıqlı iradların olduğu vurgulanır. Və nə qədər qəribə də olsa, Ermənistanın Azərbaycan konstitusiyasına iradları nədənsə konkretləşdirilmir. Məsələnin ən müəmmalı tərəfi də məhz bu məqamdır. Çünki əslində, Ermənistanın Azərbaycan konstitusiyasına irad bildirmək üçün heç bir siyasi hüquqi səbəbi mövcud deyil. Azərbaycan konstitusiyası beynəlxalq hüquq normalarının bütün tələblərinə uyğun şəkildə qəbul olunub. Yalnız Azərbaycan dövlətinin və vətəndaşlarının maraqlarını ifadə edir. Ən əsas isə Azərbaycan konstitusiyasında heç bir başqa dövlətə, o cümlədən də sərhəd qoşunlarına qarşı ərazi iddiaları qətiyyən yer almır. Belə olduğu təqdirdə Ermənistanın müəmmalı və naməlum iradları barədə mövzu tamamilə absurddur. Və bu, erməni düşüncə tərzinin hələ də məntiqdən çox-çox uzaq kriteriyalar üzrə işlədiyini göstərir. Ancaq Azərbaycanın Ermənistan konstitusiyana iradları haqlı və konkret xarakter daşıyır. Belə ki, Ermənistan konstitusiyasında Azərbaycana və Türkiyəyə qarşı birbaşa ərazi iddiaları irəli sürən müddəalar yer alır. Bu, həm beynəlxalq hüquq normalarına, həm də dövlətlər arası münasibətlərin prinsiplərinə ziddir. Və deməli, rəsmi İrəvan siyasi manipulyasiyaları bir kənara buraxıb, birbaşa Ermənistan konstitusiyasını beynəlxalq hüquq normalarına uyğunlaşdırmaq barədə düşünməlidir. Əks halda, bundan ən çox ziyan çəkən tərəf yalnız Ermənistan olacaq. Çünki Ermənistan konstitusiyasında Azərbaycana qarşı ərazi iddiaları qaldıqca, rəsmi Bakı yekun sülh sazişini imzalamayacaq. Azərbaycan Prezidenti İlham Əliyev bu barədə prinsipial mövqeyini artıq rəsmən elan edib. Və Ermənistan konstitusiyasını dəyişməyəcəyi təqdirdə yekun sülh sazişinin imzalanmasının mümkün olmadığını vurgulayıb. Göründüyü kimi, bu məsələ yekun sülh sazişinin imzalanması qarşısında əsas əngəllərdən birinə çevrilib. Çünki Ermənistan konstitusiyasında dəyişikliklərin edilməsi beynəlxalq hüquq normalarına görə bu ölkənin daxili işi sayıla bilməz. Çünki Ermənistan konstitusiyasında Azərbaycan və Türkiyənin ərazi iddiaları ilə təhdid edən müddəalar mövcuddur. Və bu səbəbdən də rəsmi Bakının yekun sülh sazişinin imzalanmasından öncə Ermənistandan konstitusiyanı dəyişməyi tələb etməsi tamamilə məntiqlidir. Məsələ ondadır ki, yekun sülh sazişinin imzalanmasında əsas məqsəd Azərbaycan və Ermənistan arasında düşmənçiliyi yekunlaşdırıb, normal dövlətlər arası münasibətlərin qurulmasına yol açmaqdır. Ancaq əgər Ermənistan konstitusiyasında Azərbaycana qarşı ərazi iddiaları qalacaqsa, deməli düşmənçilik də mövcudluğunu qorumuş olacaq.
Rəsmi Bakı isə Azərbaycana qarşı düşmənçilikdən imtina etməyib, onu öz ali qanunvericiliyində qorumağa çalışan Ermənistan ilə sülh sazişi imzalayacaq qədər sadə lövh deyil. Ona görə də rəsmi İrəvanın Ermənistan konstitusiyasını dəyişmək əvəzindən Azərbaycana qarşı əsassız iradlar icad etməyə çalışması mənasız məşğuliyyətdir. Böyük ehtimalla Paşinyan hakimiyyəti bu siyasi manipulyasiyaları ilə ikibaşlı oyun oynamağa çalışır. Rəsmi İrəvan dərhal yekun sülh sazişi imzalamaqla Ermənistanı blokada şəraitindən çıxara və regional iqtisadi layihələrin iştirakçısını çevirə biləcəyinə ümid bəsləyir. Və eyni zamanda Azərbaycana qarşı ərazi iddialarını daha əlverişli dövr üçün qoruyub, saxlamağı həsədləyir. Ancaq Paşinyan hakimiyyətinin hesablamaları reallıqdan çox-çox uzaqdır. Çünki erməni hiləgərliyinin hansısa müvəqqəti nəticələr verdiyi dövr artıq çoxdan sona çatıb. Xüsusilə də rəsmi Bakını Ermənistanın oynadığı oyunlara imkan vermək niyyəti yoxdur. Əgər Ermənistan konstitusiyanın dəyişdirilməsi barədə Azərbaycanın tələblərini yerinə yetirməsə, yekun sülh sazişi imzalanmayacaq. Məsələ ondadır ki, Ermənistan Xarici İşlər Nazirliyi ölkə konstitusiyasının dəyişdirilməsinə ehtiyac duyulmadığına eyham vurub. Halbuki baş nazir Nikol Paşinyan Ermənistan konstitusiyanın ölkəyə ciddi problemlər yaratdığını da dəfələrlə etiraf edib. Əgər indi rəsmi İrəvan fərqli mövqeyə doğru meyillənirsə, deməli Ermənistan blokada vəziyyətində qalacaq, regional iqtisadi ticari layihələrdə iştirak edə bilməyəcək. Və bütün bunlardan yalnız Ermənistan ziyan çəkəcək. Ona görə də indi rəsmi İrəvan konkret seçim etməlidir. Paşinyan hakimiyyəti son vaxtlar israrla can atdığı sülh sazişinin ən qısa zamanda imzalanmasını istəyirsə, onda siyasi qərar verməyə cəsarət göstərməlidir. Əks halda Ermənistan konstitusiyasındakı düşmənçilik müddəaları yekun sülh sazişi qarşısında əsas əngələ çevriləcək və Ermənistanı böyük fəlakətlərə sürükləməkdə davam edəcək. Paşinyan noyabra qədər Bakıda həbsdə olan ermənilərin azad olunması istəyir, plan. Rəsmi İrəvan Paşinyanın Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansının tədbirində Bakıya səfər edə biləcəyi haqda xəbərləri təkzib etsə də bu mümkünsüz deyil. Belə gözləntilər var. Bakı və İrəvanın noyabrda Bakıda keçiriləcək Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansının tədbirinə qədər sülh sazişinə niyyət protokolu yaxud çərçivə sazişi ola bilər, irəliləyiş əldə etməsi gözlənilən ssenarilərdəndir. Hər iki tərəf, Bakı və İrəvan da məsələyə soyuq yanaşmır. Noyabra qədər sülh sazişi ilə bağlı irəliləyiş olarsa, Paşinyanın Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansının tədbirində iştirakı gözlənilən variantlardandır. Bu, Ermənistanın Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansına ev sahibliyi üçün namizədliyini Azərbaycanın xeyrinə geri götürməsi siyasətinin də məntiqi davamı ola bilər. Paşinyanın özünün də Bakıya gəlmək istədiyi istisna edilməməlidir. Belə bir dəvətdən imtina onun sülhə qarşı olduğu imicini yarada bilər. Çünki noyabra qədər sülh sazişi ilə bağlı irəliləyişin əldə edilməsi və Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansında Ermənistan liderinin iştirakını beynəlxalq oyunçular istəyir. Bunu anlayan Paşinyan Bakıya səfəri üçün yeni şərt irəli sürür. Bakıda həbsdə olan ermənilər noyabra qədər azad edilsə, Ermənistanın Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansı tədbirində baş nazir səviyyəsində iştirakı müzakirə edilə bilər. Bu şərt rəsmi İrəvan tərəfindən yox, hakimiyyətə yaxın media tərəfindən ortaya atılıb. Və istisna deyil ki, rəsmi İrəvanın tezisləri əsasında hazırlanıb. Ermənistan hakimiyyətinin bu şərtinin bir neçə hədəfi var. Birincisi, Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansında iştirakdan imtinasını beynəlxalq ictimai rəydə əsaslandırmağa və bununla sülhə qarşı olmadığını göstərməyə çalışır. İkincisi, beynəlxalq diqqəti Bakıda həbsdə olan cinayətkar ermənilərə yönəltmək istəyir və Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansı onların buraxılması üçün fürsət olaraq görür. Üçüncüsü, həbsdə olan ermənilərin azad edilməsinə nail olarsa, daxili ictimai rəydə xal qazana bilər. Mümkündür ki, noyabra Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansının tədbirinə qədər Ermənistanın bu şərti rəsmi səviyyədə irəli sürülə bilər. Azərbaycanın separatçılar istisna olmaqla digər ermənilərin Ermənistana təhvil verməsi də mümkün variantlardandır. Separatçılar Paşinyana özünə də lazım deyil. İsrailin Qəzzaya hücumu, ölü sayı 200-ü ötdü.
İsrail ordusu bugün Qəzza zolağı boyunca havadan, qurudan və dənizdən intensiv hücumlar həyata keçirib və nəticədə 200-dən çox adam ölüb. Axaraz xəbər verir ki, bu barədə Əl-Cəzirə məlumat yayıb. Məlumata görə, Qəzzanın mərkəzindəki Deyr Əl-Balah və Nuseyrat, cənubda Rəfah şəhərinin qərbindəki evlər və şimalda Qəzza şəhərindəki bir sıra ərazilər xüsusilə hədəfə alınıb. Qeyd olunur ki, Əqsa xəstəxanasına əksəriyyəti uşaq və qadınlar olmaqla çox sayda ölü və yaralı gətirilib. Qəzza hökumətinin mətbuat xidmətindən verilən açıqlamada isə İsrailin Nuseyrat və digər bölgələrə hücumları nəticəsində 210 nəfərin öldüyü bildirilib. Əhaliyə növbəti sarı xəbərdarlıq iyunun 9-da. İyunun 9-da ölkə ərazisində gözlənilən küləkli hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı xəbərdarlıq edilib. Xidmətdən musavat.com-a verilən məlumata görə Şərur, Şahbuz, Culfal, Ordubad, Cəlilabad, Salyan, Neftçalan, Biləsuvar, Hacıqabul, Goranboy, Daşkəsən, Ağdam, Tərtər, Bərdə, Şəki, Qax, Zaqatala, Göygöl, Gəncə, Naftalan. Mingəçevirdə sarı xəbərdarlığa uyğun olaraq küləyin sürəti arabir 13.9-20.7 metr saniyə təşkil edəcək. Ölkə ərazisində küləkli hava şəraiti iyunun 10-adək fasilələrlə davam edəcək.